إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم بسم الله والصلاة والسلام على رسول الله أما بعد Əziz və dəyərli müsəlman qardaş və bacılarım, artıq biz Ramazanın son 10 günündəyik demək olar ki, Allah subhanət aladan istəyirəm ki, Allah subhanət ala bizim ibadətlərimizi bizdən qəbul eləsin və Allah tala bizi bu ayda əff etdiyi qullarından etsin. Əmin. Və əziz qardaşlarım, bəzi müsəlmanlarda görərsiniz ki, Ramazanın ilk günlərində, Ramazanın əvvəlində ibadətlərə daha çox həris idi və həmçinin ibadətlərə qəlbində daha çox şövq, istək, sevgi var idi. Amma görürsən ki, Ramazanın sonu gəldikcə, Ramazanın sonu yaxınlaşdıqca, yəni bu hərislik, bu sevgi, istək azalır və çalışmaq lazım ki, əksinə Ramazanın sonuna doğru daha da artırmağa. Və sələfilər Ramazanın günləri azaldıqca itaatləri artırardılar. Sələfilər Ramazanın günləri azaldıqca, Ramazanın sonuna yaxınlaşdıqca ibadətləri, itaatləri artırardılar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazanın son 10 günü daxil olanda qadınlardan uzaq durar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ev əhlini oyadar. İbadətə oyadar, onları ibadətə qaldırar və Peyğəmbər sallallahu aleyhi və səlləm son 10 gündə ibadətlərini və Quran oxumağını daha çox artırardı və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələri də bu cür yol üzərində idilər, bu yol üzərində idilər və həmçinin sələfi imamları da İbrahim ən-Nəxəi rahimahullah Ramazanın hər 3 günündə Quranı xətm edərdi. Yəni, hər 3 gündən bir Quranı xətm edərdi və son 10 gün daxil olduqda isə İbrahim ən-Nəxəi rahimahullah hər 2 gündə Quranı xətm edərdi. Hər 2 gündə Quranı xətm edərdi və sələfilər bu cür idi, bəli. Onlar Ramazanın günləri azaldıqca ibadətlərini artırardılar və bu son 10 gün fəzilətli günlərdir. Çalış bu günləri, ibadətlərini artır, itaətlərini artır. Və əgər Ramazanın əvvəllərində təqsirlik etmisənsə, naqislik etmisənsə, tövbə elə, Allahdan bağışlanma dilə, Rəbbindən istə ki, səni əff etsin və fürsətdir. Hələm Allah subhanət Allah hər gecə cəhənnəmdən qullar azad edir və hələm şeytan, iblisin inatkarı zəncirlənib və həmçinin cənnətin qapıları açılıb, cəhənnəmin qapıları bağlı olan vaxtdır və Rəbbinə dua elə və Rəbbin tövbələri qəbul edir və Aişə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və sələmə buyurur ki, ey Allahın Rasulu, əgər Qədir gecəsinə təsadüf edərəmsə, onda nə deyim? Və Allah elçisi sallallahu aleyhi və sələm ona öyrədir ki, Allahümmə innəki əfuvun tuhibbul əffə fəəfu ənnə. De ki, Allahım, sən əff edənsən və əff etməyi sevirsən və məni də və yaxud da ki, bizi də əff et və bu son 10 gündə bütün ibadətləri artırmaq lazım, yəni bütün ibadətləri yerinə yetirmək lazım, əvvəlki günlərdən də daha yaxşı, əvvəlki günlərdən də daha çox, istər Quran oxuma olsun, istər namaz olsun, istər sədəqə olsun, istər iftar vermək olsun, aydında bütün ibadətlər, istər zikr olsun, istər dua olsun, bütün ibadətləri artırmaq lazım, ələ xüsusda ki, dua etmək. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm gördüyün kimi, Aişə radiyallahu anhəni, yəni bu son 10 gündə dua etməyə yönəltdi və ələ xüsusda ki, Allahdan əf diləməyə, Allahdan bağışlanma diləməyə. Çünki biz bəşərik və etdiyimiz ibadətlər, Allah subhanət Allahə etdiyimiz ibadətlər, mütləq onlarda naqisliyi olacaq. Əvvəldə tutduğumuz, yəni Ramazanın əvvəlində keçən oruclarımızda, namazlarımızda və bütün ibadətlərimizdə naqisliyin olması labüddür. Və buna görə də Allah Taaladan əf diləməliyik, Allah Taaladan bağışlanma diləməliyik və Allaha tövbə eləyib, Allaha üz tutmalıyıq
və etdiyimiz günahları tərk edib, artıq, yəni, Allah subhanahu taalaya ümid etməliyik ki, Allah subhanahu taala bizi bu ayda bağışlanan qullarından etsin və usanma, yorulma və Allahdan yardım diləyərək, Allahdan müvəffəqiyyət diləyərək Qədir gecəsinə nail olmaq üçün və bu fəziləti, savabı əldə etmək üçün usanmadan ibadətlərin üzərində davamlı ol və Rəbbindən bağışlanma dilə ona tövbə et. İnnəməl müminunəl-ləzîn idə zükirəllâhu vəcələt qulubuhum